Salam, Real İntervyu efirdədir. 1969-cu ilin 14 iyul tarixində təkcə Azərbaycanın yaxud Cənubi Qafqazın deyil, bütün SSR-nin siyasi, iqtisadi, sosial həyatında çox mühüm bir hadisə baş verdi. Belə ki, Heydər Əlirəzoğlu Əliyev Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi vəzifəsinə təyin edildi və bu təyinat əslində təkcə Azərbaycan üçün deyil, bütün ittifaq məkanı üçün böyük bir tapıntı idi. Çünki nəzərə alaq ki, 60-cı illərin sonu, 70-ci illərin əvvəllərində SSR-də doğrudan da çox mürəkkəb siyasi proseslər baş verirdi. Və bu proseslərin fonunda Heydər Əliyev Azərbaycana rəhbərlik etməyə başlayır. Məhz Heydər Əliyevin Sovet dönəmində Azərbaycana rəhbərlik etməsindən danışacağıq. Həm söhbətimiz Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, professor, millət vəkili Musa Qasımlıdır. Musa müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Musa müəllim, 1969-cu ilin 14 iyul tarixi, yəni həm xalqımız üçün, həm ümumilikdə keçmiş ittifaq müstəvisindən götürsək, ittifaq xalqları üçün də müəyyən dərəcədə böyük bir faydalı tarix oldu. Amma bu dövrün bir siyasi portreti var, siyasi mənzərəsi var. 60-cı illərin sonunda nə baş verirdi Sovet ölkəsində? Sovetlər ölkəsində hansı prosesləri biz müşahidə edirdik? 1969-cu il 14 iyul tarixində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda Heydər Əlirzoğlu Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. Buna qədər Heydər Əliyev Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri işləyirdi. General-mayor rütbəsində idi. Bu seçim nə ilə bağlı idi? O dövrün şərtlərinə nüfuz edib təhlil etmək lazımdır. Həmin vaxt ümumi bir ölkə var, Sovet Sosialist Respublikalar İttifaqı. Ölkədə tək bir ideologiya var, komünist ideologiya. Sovet sistemi təkdir, bütün 15 respublikada eyni sistemdir. Amma nə üçün bu seçimlər edilir? Səbəbi nədir? Bu səbəbi bilməkdən ötürü biz əvvəlki illərə diqqət yetirməliyik. 1920-ci ildən sonra Azərbaycan Bakı işi ilə bağlı çoxlu məsələlər Moskvada müzakirə olunur. İntriqalar. 30-cu illər bütün ölkədə repressiyalar tüğyan eləyir. Bu repressiyalardan ən çox ziyan çəkən ölkələrdir, respublikalardan biri Azərbaycandır və ən çox ziyan çəkən də milli düşüncəli ziyalılardır, dövlət xadimləridir. İkinci Dünya Müharibəsi, bütün SSR xalqları iştirak eləyir. Bu müharibə qələbə ilə qurtarır, amma acılar gəlir. Bütün ölkədən təqribən 10 milyon nəfər adam ölür. Azərbaycan xalqı da bu müharibəyə özünün töhfəsini verir. Müharibədən əvvəl və sonraki illər Azərbaycanda sərhəd kənzlərinin köçürülməsi baş verir. 47-53-cü illər. Bəli. Onun əli 30-cu illərdə də bir çox sərhəd kəndləri köçürülür. Müharibədən sonra hamı düşünürdü ki, qələbə çalınıb bəlkə repressiya olmayacaq, amma Stalin repressiyaları tüğyan eləyir. 53-cü il. Martın 5-də Stalin ölür. Təqribən bir ay sonra, aprelin 6-sında Mircəfər Bağırov vəzifəsindən azad edilir. Yeni şəxs hakimiyyətə gəlir qısa müddət ərzində. Bir Teymur Yaqubov. Sonra İmam Mustafayev və sonra Vəli Axundov. Fikir verin, bunların hamısı həm İmam Mustafayev, həm Vəli Axundov elmdən
siyasete, dövlət idarəçiliyinə gəlmiş insanlardır. 50-ci illərdə nisbi yumşalma baş verir Stalin ölümündən sonra. Amma bu bütün ölkədə tamamilə fərqli qiymətləndirilir. Və yenə də intriqalar, dedikodlar baş alıb gedir. O vaxt mərkəz deyilirdi. Moskvaya çoxlu məktublar gedir. Hansı mövzuda gedirdi bu səbəb? Respublikada olan intriqalar, hakimiyyətin qanadları arasında didişmələr, anonim məktublar və digər məsələlərlə bağlı. Və belə bir şəraitdə Sovet rəhbərliyinin ümumi marağı nədən ibarətdir? SSR xalqları bütün əvvəlki tarixdən yorulublar. Onlara rəhbərlik eləyə biləcək şəxs həm xalqın psixologiyasını yerlərdə bilməlidir, görkəmli dövlət adamı olmalıdır, xalqa nüfuz etməyi bacarmalıdır, bu intriqaları dayandırmalıdır. Azərbaycanın bir çox problemləri var idi. Bilirsiniz ki, 64-cü ildə Xruşov hakimiyyətdən getdi. Xruşovun hakimiyyətdən getməsi voluntarizmlə bağlı idi. Yəni, xəyali qərarlar qəbul olunurdu. Ölkə geri gedirdi. 64-cü ilin oktyabr plenumunda Brejnev hakimiyyət başına gəldi. Və ölkənin beynəlxalq şəraiti də var idi. Soyuq müharibənin tüyan elədiyi bir vaxtlar idi. O vaxt Karib böhranı, Kuba raket böhranı var idi və digər çoxlu problemlər var idi. Beynəlxalq məsələlərə geçsək, zaman gedir. Və belə bir şəraitdə Heydər Əliyev Azərbaycanda siyasi rəhbərliyə gətirilir. Kifayət qədər mürəkkəb bir şəraitdir. Kifayət qədər mürəkkəb bir şəraitdir. Ondan əvvəl nə var idi? Ermənistanın, Azərbaycanın ərazi iddiaları var idi. Qərarlar qəbul edilmişdi 1969-cu ilin mayında. Ali Sovet Rəyasətiyyətinin hətta qərarı var idi. Heydər Əliyev hakimiyyət başına gələn kimi onu dayandırdı. İndi soruşulur, Azərbaycanın problemi nə idi? Azərbaycanın problemi birinci yerli kadrlar yerləşdirilməməsi və intriqalar. Məsələn, sizə bir misal söyləyirəm. Bəli, əlbəttə. 20-ci ildə aprel işğalından sonra Bakı Şəhər Komünist Partiyasının, Mərkəz Komitəsinin, Bakı Şəhər Partiya Komitəsinin büdcəsi Azərbaycan Komünist Bolşevik Partiyası Mərkəz Komitəsinin büdcəsindən çox idi. Azərbaycana rəhbərlik eləyənlər birinci dəfə Komünist Partiyasının rəhbəri Mirzə Davud Hüseynov olmuşdu bir neçə ay. Sonra Ruhullah Axundov oldu. O, Mirzəfər Bağurovdan sonra Azərbaycanlılar oldu. Təqribən 19 nəfərdir, düzdür, orada idarəçilikdə fərqlilər var idi. Onu Azərbaycanlı idi, 9-u kənar şəxslər idi. Bu çox şey deyir, Azərbaycan özü formal bir müstəqil respublika kimi, müttəfiq respublika kimi gedirdi. Deməli, Heydər Əliyev birinci bu intriqaları yığmalı idi hakimiyyət qanadları arasında və bunu bacardı. Heydər Əliyevlə böyük uğuru ondan ibarət oldu. İkincisi, xarici tədqiqatçılar da yazırlar ki, ölkənin hər yerində hakim millətin nümayəndələri vəzifələrə gətirildiyi halda, Heydər Əliyev ən mühüm vəzifələrə yerli millətin nümayəndələrini gətirdi. Milli kadrları gətirdi. Milli kadrları gətirdi və onun ən böyük uğurlarından biri buydu. Aha. Yəni, iki problemi... Gələcəyə hesablanmış bir addım idi. Gələcəyə hesablanmış bir addım idi. Ordu məsələsi, biz dəfələrlə söyləmişik. Çarizm Azərbaycanlıları hərbi xidmətə çağırmırdı, türk müsəlman olduğuna görə. Onlar vergi verirdilər, silahla davranmağı bilmirdilər. Tatar deyirdilər hətta. Bəli, müdafiə oluna bilmirdilər. Sovet dövləti çağırdı, onların 15%-i döyüş hərbi hissələrində xidmət eləyirdi. Onlar da əsasən yeməkxanalarda, xidmət sahələrində. Qalan 85% tikinti batalyonlarında çalışırdı. Bunu bizim tariximizdə bu stereotipi ilk dəfə Heydər Əliyev qırdı. Hərbi məktəbi yaratmaqla, hərbçi kadrlar hazırlamaqla. Bu da gələcəyə hazırlanmış bir addım idi. Yeri gəlmişkən elə 27 sentyabrda başlayan vətən müharibəsini əslində aparan bir... Bəli, yəni biz bütün tariximizə zəncirvari baxmalıyıq, üzvi surətdə baxmalıyıq. Heydər Əliyev bunu elədi. Məsələnin başqa bir tərəfi, ana dili məsələsi. Bu ana dili
1921. yıl konstitüsyasında var idi. Bizim ilk konstitüsyamızda. Ümumiyyətlə Azərbaycanın ilk konstitüsyası 1921. ildə qəbul olunub. 36. ildə yox idi. 50-ci illərdə bir qanun qəbul edildi. Amma ondan sonra bunu hakü ilə elədilər. Və bir çoxları məktublar Moskvaya yazmağa başladılar. Anonim məktublar, millətçilik və digər məsələlər. Bu Moskvada böyük bir müzakirələrə gətirib çıxartdılar. Musa xanım, yerə gəlmişkən, çox özür istəyirəm, 1978-ci il konstitusiyasını müstəqil Azərbaycana doğru gedən yolda ilk qaranquş hesab eləmək olar mı? Çünki 95-ci ilin konstitusiyası qəbul olunarkən məhz o konstitusiyaya müəyyən müddəalar, əksər müddəalar oraya əsaslanmışdı. Yəni o da Heydər Əliyevin birbaşa rəhbərliyi altında hazırlanmışdı. 95-ci il konstitusiyasına da Heydər Əliyev rəhbərliyi etmişdi. 78-ci ildə də Azərbaycan SSR konstitusiyasını hazırlayan komissiyanın sədri Heydər Əliyev olmuşdu 1995-ci ildə. 78-ci il konstitusiyasını hazırlayan komissiyanın sənədlərini mən oxumuşam. Orada stenogramlar və digər məsələlər var. İstərdiniz, söyləyim sizə. O dövrdə yerlərdə komissiyalar yaradılırdı, amma layihələr adətən ümumi layihələr mərkəzdən gəlirdi. Həmin layihədə, mərkəzdən gələn layihədə Azərbaycan dilinin dövlət dili olması haqqında maddə yox idi. Və Heydər Əliyev çox danışsaq saatlarla gedə bilər. Mərkəz komitənin katibinə tapşırır ki, sən Moskvada bəlli ona uyğun səviyyədə olan katiblə danış və bu məsələ niyə belə oldu? Nə üçün layihəyə bunlar bunu salmaq istəmirlər? Və danışır, bildirir ki, ancaq bunu Brejnevlə danışmaq lazımdır. Brejnevlə kim danışa bilərdi? Ancaq Heydər Əliyev danışa bilərdi. Azərbaycanda danışmaq səlahiyyətində olan və səviyyəsində olan ikinci bir şəxs yox idi. Subordinasiya qaydaları bu. Bəli, Heydər Əliyev Brejnevlə danışır və Azərbaycan dili Azərbaycan SSR konstitusiyasının layihədə yox idi, daxil edilir. Və hətta Gürcüstanda konstitusiya, Gürcü dilinin daxil edilməsinə Heydər Əliyev Şivarnadziyə tövsiyələr verir. Bu tarixdir. Və konstitusiya qəbul olunanda Azərbaycan dili dövlət dili kimi qəbul edilir. Orada çıxarılan maddəni, o stenograma baxılsa, tamamilə fərqli bir mənzərənin şahidi olaraq ki, Azərbaycan SSR-də dövlət dili Azərbaycan dilidir. Və oradakı çıxışında Heydər Əliyevin bir cümləsi var. O stenogramları çox maraqlıdır. Deyir, bu konstitusiyanı və Azərbaycan himni ilə bağlı olan məsələni də söyləyir. Deyir, bu konstitusiyanın himnin müəllifi mən özümü də hesab eləmək olar. Siz bu məsələni bu məsələdə tamamilə doğru vurğuladınız. Yəni, bu bizim dövlətçiliyimizdə bir addım idi. 78-ci il... Azərbaycan dilinin orada qeyd olunması xüsusi. Azərbaycan dilinin. 78-in aprelin 21-də. Bizim başqa məsələ, milli kadrların hazırlanması. SSR-nin qabaqcıl ali məktəblərinə gənclər göndərildi. Və eyni zamanda Azərbaycanda ali məktəblər açıldı. Ali məktəblərin açılması milli kadrları tələb eləyirdi. Yerli kadrları. Bu yerli kadrların hazırlanması ilə özü ilə milli düşüncəni və s. gətirirdi. Heydər Əliyevin hakimiyyəti illərində disidentlərin yaranmasına imkan verilmədi. Mən istəyirəm çox ən xırda məsələləri danışaq, hörmətli tamaşaçılarımız üçün də vacibdir. Əvvəlki illərə biz baxsaq, 30-cu illər şair yazıçılar, çünki milliləşmə gedirdi ölkədə. Mikail Müşfiq, Hüseyin Cavid, başqaları tamamilə represiya olunmuşdular. Çox maraqlı bir kitablarda, xaricdə çıxan kitabda belə bir fikir var. Yazılır ki, Heydər Əliyev Azərbaycanda disidentlərin olmasına imkan vermədi. Yəni, zəmin yaratmadı faktiki. Nə üçün imkan vermədi? Fikir verin, çox zəmin yaratmadı. Deyir ki, imkan vermədi. Nəyə görə imkan vermədi? Deyirdi, şairi yazıçıları o başqa bir istiqamətə, bölünmüş vətən ideyasına yönətdi və şair yazıçıların əsərlərində olan fikirlər Azərbaycan rəhbərinin kabinetinin açılmış pəncərələrindən onların əsərlərinə yayılırdı.
fikir bundan ibarətdir. Birbaşa oradan gəlirdi bütün bu və bununla masivlər. O şair yazıçıları daha geniş problemlərə yönəldə bildi. Heydər Əliyev bizim Qarabağla bağlı. Onun vaxtında Azərbaycandan torpaq verilmədi. Bəli, bir qarış Qarabağ, verilməyib. Qarabağda tikinti, quruculuq işləri görüldü. Çox qısaca söyləmək istəyirəm. Əlbət. Ağdam, Xankəndi dəmir yolu tikildi. Daha çox inteqrasiya məsələlərindən ötürü. Bütün etirazlara baxmayaraq, beynəlxalq şərait, cənub qonşumuzda baş verən inqilabi proseslərdən istifadə eləyərək, Qarabağ xanının vəziri, böyük şair Molla Pənah Vaqifə Şuşada Cıdır düzündə 18 metrlik məqbərə ucaldıldı. Bu bir idi. Heydər Əliyev Azərbaycanı 70-ci illərdə müsəlman şərqi ölkələri üçün bir mərkəzə çevirdi. Necə mərkəzə çevirdi? Heydər Əliyev Sovet rəhbərliyi qarşısında tövsiyə eləyirdi ki, biz müsəlman şərqi ölkələri üçün necə cəlb edici ola bilərik? Dövlət xadimi, ümumiyyətlə şəxs, tarixi şəxsiyyət bəlli bir məkan və zaman çərçivəsində fəaliyyət göstərər. Sistem, ideologiyanı onlar dəyişdirə bilmirlər. Amma bəli, əsas məsələ odur ki, o sistemdən, ideologiyadan öz milləti üçün necə istifadə edir? Heydər Əliyev deyirdi ki, biz müsəlman şərqi ölkələrini özümüzü onlar üçün cəlb edici etməkdən ötürü SSR-nin müsəlman respublikalarının sosial, iqtisadi, mədəni inkişafına nail olmalıyıq. Fikir verin. Ona görə biz qeyd etdik ki, əslində Heydər Əliyevin seçilməsi bütün bu SSR xalqların həyatında bir hadisə idi. İndi baxırıq, siz tamamilə haqlısınız. İndi keçirik məsələnin digər bir tərəfini. Bəli. 82-ci ildə Heydər Əliyev Moskvaya işləməyə aparıldı. SSR Nazirlər Soveti sədrinin birinci mavini və Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Büronun üzvü seçildi. Bu, Azərbaycan tarixində nadir bir hadisə idi. Dəfələrlə söyləmişəm, təkrar olur. Xarici tədqiqatçılar yazırlar ki, azərbaycanlılar şimal torpaqları çarizm tərəfindən işğal olunandan sonra həmişə başaşağı gəzmişdilər. Yalnız iki dəfə Bakı küçələrində başlarını dik tutaraq gəziblər. Bəli. Onların biri Azərbaycan və Osmanlı ordularından, hərbçilərindən ibarət qurulmuş Qafqaz İslam Ordusu, Bakı şəhər ordusu, Bakı şəhərini yad elilərdən azad eləyəndən sonra olmuşdu. İkinci dəfə Heydər Əliyev Kremldə işləyəndə olmuşdu. 1976-cı ildə siyasi büro üzvlüyünə namizəd oldu, 82-ci ildə siyasi büro üzvlüyü oldu. Görün nə deyirdilər? Həmin xarici tədqiqatçılar yazırlar, deyirlər ki, Heydər Əliyev müsəlman şərqi xalqları üçün Heydər Əli Əlizadə idi. Yəni, Heydər Əliyevə belə baxırdılar. Bəli. Heydər Əliyev tək SSR miqyasında deyildi. Yaxın Orta Şərqdə bugün hansı proseslər gedir? Məsələn, çox qısaca tez olaraq söyləyim. Yəməndə vətəndaş müharibəsinə dayandırılması Heydər Əliyevin xidməti idi. Amma Moskviya nə üçün aparıldı? Bu, bugünkü gün baxımından da çox əhəmiyyətlidir. Mənə elə gəlir söhbətimizi, biz bundan yekunlaşdıra bilərik. Bəli, çox qısa, bitməsinə çox az qalıb. Mərkəzdə belə düşünürdülər ki, Heydər Əliyev millət tərəfindən o qədər sevilir ki, onu vəzifədən çıxarda bilməzlər. Vəzifədən çıxardarlarsa, Respublika üçün və bütövlükdə ölkə üçün çox bəli, ağır nəticələri ola bilər. Əfqanistana Sovet müdaxiləsindən sonra SSR nüfuzdan düşmüşdü. SSR-nin nüfuzunu bərpa eləmək lazımdı. Və mərkəzdə hesab eləyirdilər ki, Heydər Əliyev dövründə Azərbaycan müstəqilliyə astanasındadır, müstəqilliyə hazırdır. İstənilən an dövlət müstəqilliyini bərpa edə bilər. Bir neçə respublika var idi ki, onlar müstəqil yaşaya bilərdilər, biri Azərbaycandır. Bəs bunun qarşısını necə almaq lazımdır? Çıxarda da bilmirlər, ağır nəticələri ola bilər. Və mərkəzə aparmaq, yerinə elə bir xadimi qoymaq ki, Azərbaycan geri getsin. Və fikir verin, 87-ci ilin oktyabr plenumunda, Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda Heydər Əliyev vəzifədən çıxandan 2 həftə sonra Abel Aqambekyan Parisdə
o müsahibəsini verdi və Azərbaycanın böyük problemləri ondan sonra başladı. Bəli, bundan sonra başlandı, bəli. Və bizim dövlət müstəqilliyimiz üçün Naxçıvanda atılan ilk addımların, rəsmi qərarların təməlləri məhz əvvəlki illərdə qoyulmuş oldu. Musa müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Azərbaycan xalqı üçün əlamətdar olan bugünün təfərrüatını bir daha bax belə ətraflı şəkildə şərh etdiyinizə görə. Minnətdarıq. Sağ ol. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Profesor Millət Vəkili Musa Qasımlı idi. Biz Musa Qasımlı ilə 1969-cu ilin 14 iyul tarixində Heydər Əliyevin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsindən sonra ölkədə baş verən mütərəqqi proseslər və inkişafdan danışdıq. Salamat qalın.